Salam hörmətli izləyicilər. Bugünkü videoda mən bu avtomobilin sport rejimləri barədə məlumat vermək istəyirəm. Burada sport rejimləri əsasən 3 amil üzrə həyata keçirilir. Bu qaz pedalı, avtomobil sükanı və tormuz pedalı. Bir-bir bunların hamısını sizə göstərim. Birinci yanı əsas rejim. Burada gördüğünüz kimi mode vasitəsilə biz sport rejimi seçirik. Bu rejim seçiləndən sonra avtomobilin qaz pedalı daha yüngül olur, daha həssas olur və avtomobil daha tez sürətlənir. Və ikinci sport rejimi ilə bağlı burada böyük monitorda gördüğünüz kimi bu avtomobil işarəsini basırıq və burada driving comfortness adjustment. Burada iki dənə belə bir rejimlər var. Biri deməli tormuzdur, biri sükandır. Deməli burada biz bu sportu seçəndən sonra tormuz pedal daha həssas olur, tormuzlama daha yaxşı olur, sürətli olur və burada ikinci olan steering assist. Bu da sükanın sport rejimine keçiləndə avtomobil sükanı, yəni rul daha elə bir ağır olur, ağırlaşır. Bu da yəni avtomobili sürətlə idarə edəndə daha dəqiq idarə etməni təmin edir. Və bunları təyin edəndən sonra burada keçirik. İkinci bir menü var, intelligent memory. Burada sport memory. Bunu da aktiv edəndən sonra open bunu basırıq və siz yəni avtomobili söndürüb yandırandan sonra hər dəfə bu əvvəlki vəziyyətə qayıtmayacaq. Yəni sporta qoymusunuzsa sport rejimində də qalacaq. Yəni bunu da eləməyi unutmayın. Və dediyim bu 3 rejim yəni əsasən tras yollarında, yəni sürətlə avtomobil sürətlə idarə edəndə lazım olur. Çünki şəhər rejimində buna ehtiyac olmur. Şəhərdə həm elə bir sürət yoxdur, həm də sükanın daha yüngül olması lazımdır. Tormuz pedalının daha yəni normal işləməyinə ehtiyac var. Yalnız tras yoluna sürətlə avtomobil idarə edəndə yəni daha faydalı ola bilər. Və bunları seçdikdən sonra siz şəhərə qayıdandan sonra məsləhət ki, bu 3 rejimi yenidən əvvəlki vəziyyətə qaytarasınız. Bunu komforta qoymaq. Bu hər ikisi komfortda. Menyuda da sport rejimini söndürmək lazımdır. Və həmçinin də burada bu eko və yaxud normaldan birini seçmək lazımdır. Bununla demək istədiyim bu qədər. Sağ olun.